Bəşəriyyətin ağciyəri və yaxud bəzən əksər hallarda biz ona oksigen fabriki də deyirik. Bəli, söhbət arxamda gördüyünüz meşələrdən gedir. Əfsuslar olsun ki, son günlər reliefi mürəkkəb olan dağlıq ərazilərdə yanğın halları qeydə alınır. Yanğın hallarının qarşısını almaq üçün Fövqəladə Hallar Nazirliyi, Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları, Aviasiya Dəstəsi səfərbər olunub. Oğuz Qəbələ sərhədində baş verən yanğına səmadan real baxış eləyəcəyik. Səmaya qalxıb real baxış etməzdən əvvəl texniki heyət tərəfindən helikopterlərə baxış keçirildi. Uçuşdan öncə Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi Füzuli Əsədov ekipaj üzvlərini təlimatlandırdı. Pilot səmaya qalxmaq üçün, biz isə təbiətin ağciyərində açılan qara dəlikləri müşahidə etmək üçün helikopterə minməyə tələsirdik. Az sonra görəcəyimizi və gördüklərimizi sizinlə bölüşmək üçün. Yerdən təqribən 500-700 metr hündürlükdəyik. Qəbələ və Oğuz rayonlarının hava sərhədində. Meşə sahələrini müşahidə edirik. Yanğın lokallaşdırılıb. Lakin buna baxmayaraq, ara sıra gözə çarpan tüstü komaları da kameramızın obyektivindən yayınmır. Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları isə hava şəraitindən asılı olmayaraq, tüstü qalxan ərazilərdə təbiətin ağciyərinə su vuraraq istidən yanmasının qarşısını alırlar. Hazırda biz Fövqəladə Hallar Nazirliyinin helikopteri vasitəsilə gördüyünüz kimi yanğının baş verdiyi əraziyə real baxış həyata keçiririk. Yanımda isə Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi Füzuli Əsədov var. Füzuli müəllim, hər vaxtınız xeyir olsun. Hazırda biz yanğının baş verdiyi ərazidəyik. Mən istərdim ki, bununla bağlı ən son məlumatları verəsiniz. Bizim səmada olduğumuz yer haradır və yanğın hansı hissədən başlayır? Gördüyünüz kimi Qəbələ rayonu ərazisində yanğın tam söndürülmüşdür. İndi biz üzərində uçduğumuz ərazi Oğuz rayonu Xaçmaz kəndi ərazisidir. Orada da yanğının tam söndürülməsi təmin olunmuşdur. Ayrı-ayrı tüstülənmə mənbələri görünür. Bura Oğuz rayonunun Seyran dərəsi adlanan yer, eyni zamanda Balaşum meşəsidir. Burada hələ yanğın gördüyünüz kimi müəyyən mənbələrdə davam eləyir. Hazırda yanğından mühafizə xidmətinin digər aidiyyatı qurumların qüvvələri həmin ərazilərdə işləyirlər və yanğının söndürülməsi işləri bu ərazilərdə davam etdirilir. Burada da 3 mənbədə yanğının tam məhdudlaşdırılıb və 2 mənbədə də söndürmə işləri davam etdirilir. Füzuli müəllim, yanğın daha çox hansı ərazilərdə qeydə alındı ilkin olaraq və yanğının lokallaşdırılması üçün hansı işlər görülüb? Ümumilikdə digər ərazilərə keçməməz üçün tərəfinizdən hansı addımlar atılır? Mən qeyd elədim, yanğının başlanğıcı Qəbələ Oğuz sərhədində baş verib. Həmin ərazidə yanğın tam söndürülüb. İndi qeyd etdiyim kimi iki istiqamətdə yanğının söndürülməsi işləri həyata keçirilir. Orada da yanğın bizim qüvvələrimiz tərəfindən tam nəzarətə götürülüb və aviasiyası dəstəsi də həmin ərazidə işləyir ki, yanğın başqa ərazilərə yayılmasın. Bu yanğının baş vermə hallarını daha çox nə əlaqələndirmək olar? Havaların isti olması ilə yoxsa insan faktoru ilə? Avqust ayında yanğınların bir qədər artmasına əsas səbəb havaların isti keçməsi, yağıntının az olması, bəzi sahələrdə üstün yağmurun ümumiyyətlə olmaması müəyyən qədər də insan faktoru vardır. Ümumiyyətlə nə qədər texnika səfərbər olunub yanğınların qarşısını almaq üçün? Bütünlükdə meşə ətrafı sahələrdə qeyd etdiyim rayonlarda yanğınların söndürülməsində Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumlarının 900 nəfərdən artıq şəxsi heyəti, 70 yanğın texnikası, 4 helikopteri, 1 təyyarəsi cəlb olunmuşdur.
o ərazilərdə yanğın həyata keçirilən operativ tədbirlər nəticəsində bütün rayonlarda Lənkəran, Erik, İsmaillı, Ağsu, başqa zonalarda baş verən yanğınlar artıq tam söndürülmüşdür. Qəbələ ərazisində qeyd etdiyim kimi tam söndürülmüşdür. Hazırda meşə, meşə ətrafı sahələrdə yanğın ancaq Oğuz rayonu ərazisindədir. Füzuli müəllim, ümumiyyətcə Fövqəladə Hallar Nazirliyinin belə deyək, İstər canlı qüvvəsi, istər texnikası kifayət eləyirmi baş verən yanğın hallarının qarşısını almağına? Yəni, şəxsi heyətimiz, texnikamız buna tam çatırmı? Qeyd elədiyim kimi, hazırda Respublikada yanğının qarşı vəziyyət tam nəzarət altındadır. Nailiyyət Nazirliyin bütün qurumları tərəfindən həm profilaktik tədbirlər, həm təbliğat xarakterli tədbirlər həyata keçirilir. Eyni zamanda baş verə biləcək hadisələrə operativ reaksiya verilməsi üçün Dövlət Yanğından Mühafizə Xidməti ilə digər qurumlar arasında bircə fəaliyyət planı işləri hazırlanmışdır. Kifayət qədər baş verə biləcək hadisələrə çevik reaksiya verilməsi üçün kifayət qədər maddi texniki bazamız və şəxsi heyətimiz vardır. Üzr müəllim, ümumilikdə bu yanğın hallarında ölüm faktoru qeydə alınıb? Açıq sahələrdə və meşə ətrafı sahələrdə baş verən yanğın hadisələrində ölüm faktı qeydə alınmamışdır. Təşəkkür edirəm sizə verdiyiniz ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, qeyd edim ki, biz hazırda Fövqəladə Hallar Nazirliyinin helikopteri vasitəsilə son günlər Respublika arasında baş verən yanğın hallarının qeydə alındığı nöqtələrdən birində Qəbələdəyik və var orada Oğuz Qəbələ səmasında hansı ki burada da yanğın baş vermişdi, hətta ötən gün İsmailidə yanğın baş vermişdi və həmin yanğının qarşısı alınıb.